Ukraynanın Ermənistandakı səfirinin müşaviri Göyçə gölündə batıb. Bu barədə Muğani TV reporta istinadən məlumat verir. Bildirilib ki, onun meydi saat 20:15-də sahildən 25 metr aralıda aşkarlanıb. Faktla bağlı cinayət işi başlanılıb. Qeyd edək ki, Ukraynanın Ermənistandakı diplomatik missiyasına səfir Aleksandr Sinçenko başçılıq edir. Röyə Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğani TV.